Salam, qanundan kənar qalanların əməllərindən sizi mən Hürü Əliyeva operativ hissədə tanış edəcəm. Hadisə harda olacaqsa, mən də orada olacam. Baş verənləri sizə operativ və isti-isti çatdıracam. Əvvəlcə anonslara nəzər salaq. Yox cavabı alan oğlan qıza 7 bıçaq zərbəsi vurdu. Gördüyünüz bu ensiz küçədə. Ev yanaraq külə döndü, bir nəfər öldü, ata və oğul yanıq xəsarətlər alaraq xəstəxanaya yerləşdirildi. Həm yerlisini bıçaqlayıb Gəncəyə qaçdı. Qonşusunun evindən oğurluq edən keçmiş məhkum saxlanıldı. Ağcabədidə ata oğlunu qətlə yetirdi. Ağcabədi rayonunda ata oğlunu öldürdü. Oğlunun baş nahiyəsindən, daha doğrusu sifətindən, kəsici və deşici alətlə, yəni bu dəhrə deyirib buna, ondan iki zərbi ilə oğlunu qətlə yetirib. Hadisəni törədən Valeh Cəfərovun qardaşı Novruz Cəfərov bildirib ki, hadisə bugün səhər saatlarında baş verib. Gecə saatlarında sərxoş vəziyyətdə evə gələn Tural Cəfərov atasını nalayiq söyüşlərlə təhqir edib və onu öldürməklə hədələyib. Ailəsinin uşağını ölümlə hədələyir və anasına ağır təhqirlər edir. İşkili vəziyyətdə bacılarını döyüb evdən qoruyub çıxartmışdı, bacılarının uşaqlarını döymüşdü. Qarlı qışda, marozlarda, yəni bu gördüyünüz bu məhlədə bağın içində lüt soyundurub, özü də evin içərisində pəncərədən şölə oturaraq, baxaraq, siqaret də çəkərək və onu müşahidə etmişdir. Hadisə baş verən gün Tural atasını və bacısını döyərək ağır xəsarət yetirib. Atası dəhrə ilə oğlunun üz nahiyəsindən zərbə ilə vuraraq qətlə yetirib. Hadisədən sonra 58 yaşlı Valeh Cəfərov polisə məlumat verərək könüllü hüquq mühafizə orqanlarına təslim olub. Artıq bu təqqirlərə doyunmuş bir ata oğlunu üstolda yerə çatarak vurmaqla, yəni qətlə yetirmişdir. Hadisə ilə bağlı Ağcabədi rayon Təzəkənd kənd icra nümayəndəsi Rizvan Şıxəliyev bildirir ki, ata oğul arasında xoşa gəlməz münasibətlər illərdir ki, davam edir. Valeh kişi Təzəkənd sakin arasında kifayət qədər hörmətə malik bir adamdır. Sakit, təmkinli bir adamdır. Hazırda faktla bağlı Ağcabədi rayon prokurorluğunda qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanıb araşdırma aparılır. Keçmiş məhkumu yenidən dəmir barmaqlıqlar gözləyir. Göygöldə qonşusunun evindən oğurluq edən şəxs saxlanılıb. Göygöl rayon sakini Məhərrəm Qasımov rayon polis şöbəsinə ərizə ilə müraciət edərək yaşadığı evdən 750 manat nəqd pul və 1500 manat dəyərində qızı zinət əşyalarının uğurlandığı barədə məlumat verib. İlkin istintaq tədbirləri ilə müəyyən edilib ki, cinayəti Məhərrəm Qasımovun qonşusu əvvəllər məhkum olunmuş Həsrət Fərəcov törədib. Göygöl rayon polis şöbəsinin əməkdaşları tərəfindən keçirilmiş əməliyyat axtarış tədbirləri nəticəsində müəyyən edilmişdir ki, 13 yanvar 2020-ci il tarixdə Göygöl şəhər sakini Qasımov Məhərrəm Həsənoğluna məxsus fərdi yaşayış evindən 750 manat məbləğində nəqd pul, 1500 manat dəyərində qızıl zinət əşyalarını oğurlanmış şəxs, zərərçəkmiş şəxsin qonşusu, əvvəllər 2 dəfə oğurluq cinayətinə görə və 1 dəfə soyğunçuluq cinayətinə görə məhkum olunmuş Fərəcov Həsrət Mətləboğludur. Fərəcov Həsrət Mətləboğlunun digər cinayətlərdə iştirakının olub-olunması ilə bağlı əməliyyat istintaq tədbirləri davam etdirilir. İlkin məlumata görə saxlanılan Həsrət Fərəcov cinayəti törətməmişdən öncə qonşusunu bir müddət izləyib, onun hansı saatlarda işə getməsi, evdə kimlərin olmasını dəqiqləşdirib və mənzildə heç kim olmadığı zaman söz gedən cinayəti törədib. Hazırda faktla bağlı cinayət işi açılıb istintaq tədbirləri davam etdirilir. Həm yerlisini öldürüb Gəncəyə qaçdı. Qəsdən adam öldürməkdə şübhəli bilinən Goranboy rayonunun Qızılhacılı qəsəbə sakini Məmmədov saxlanıldı. Qəsəbə sakini Faiq İskəndərovun bıçaq xəsarəti ilə xəstəxanaya gətirilərkən yolda ölməsi barədə rayon polis şöbəsinə məlumat daxil olub. Dərhal rayonun polis və prokurorluq orqanları əməkdaşları tərəfindən müvafiq tədbirlər həyata keçirilib. Təxirəsalınmaz istintaq və əməliyyat axtarış tədbirləri nəticəsində cinayət əməlinin münaqişə zəminində həm yerlisi Məmmədov tərəfindən törədilməsi və Vazirin 107 markalı avtomobildə hadisə yerini tərk etməsi müəyyən edilib. Daxili İşlər Nazirliyinin Təhlükəsiz Şəhər Xidmətinin əməkdaşları tərəfindən həmin nəqliyyat vasitəsinin Gəncə şəhəri ərazisində hərəkətdə olması aşkar edilib. Goranboy rayon polis şöbəsi və Gəncə şəhər baş polis idarəsi əməkdaşlarının birgə keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində qəsdən adam öldürməkdə şübhəli bilinən Məmmədov saxlanılıb, rayon prokurorluğu tərəfindən araşdırma aparılır. Şəmkir rayonunda fərdi yaşayış evi yanaraq külə dönüb, bir nəfər dünyasını dəyişib, ata və oğul yanı xəsarətləri ilə xəstəxanaya yerləşdirilib.
Hadisə rayonun Ələsgərli kəndində kənd sakini 33 yaşlı Zöhrab Rüstəm oğlu Əhmədova məxsus evdə baş verib. Anidən alovlanan ev yanmağa başlayıb. Əraziyə dərhal Fövqəladə Hallar Nazirliyinin yanğın söndürənləri çağırılıb. Yanğın söndürülsə də ev əşyaları ilə birlikdə yanaraq külə dönüb. Hadisə zamanı ev sahibi Zöhrab Rüstəm oğlu Əhmədov və onun övladı 9 yaşlı Rüstəm Zöhrab oğlu Əhmədov ağır yanıq xəsarətləri ilə Şəmkir rayon mərkəzi xəstəxanasına aparılıb. Vəziyyətləri ağır olduğundan Gəncə şəhərinə, oradan da Bakıya aparılıb. Həmçinin hadisə zamanı ölən qadının da adı açıqlanıb. O, 60 yaşlı Mehim Bayraməli qızı Əhmədovadır. Hadisənin elektrik naqillərində baş verən qısa qapanmadan olduğu deyilir. Faktla bağlı araşdırma aparılır. Bakıda bıçaqlanma hadisəsi baş verib, oğlan sevdiyi qıza 7 bıçaq zərbəsi vurub. Yasamalda oğlan yox cavab aldığı qızı bıçaqladı. Oğlan 22 yaşlı qıza 7 bıçaq zərbəsi vurdu. Hadisə axşam təxminən 23:30 radələrində baş verib. Yasamal rayonunun Zahid Xəlilov küçəsi 68 ünvanında gördüyünüz bu ensiz küçədə. Axşam saatlarında isə burada işığın da olmaması elə Afiq Hüseynovun sevdiyi qızı bıçaqlaması üçün necə deyərlər, əsil şərait yaradır. Füzuli rayon sakini 28 yaşlı Afiq Hüseynov, İsmayıllı rayon sakini 22 yaşlı qızı münaqişə zəminində bıçaqlayıb. Daha dəqiq Afiq Hüseynov qıza onu sevdiyini etiraf edib, lakin qız onu sevmədiyini bildirərək sevgili olmaqdan imtina edib. Bundan qəzəblənən Afiq sevdiyi qıza özü ilə gətirdiyi bıçaqla 7 zərbə vurub. Qız yaxınlıqdan keçən insanların köməkliyi ilə xəstəxanaya yerləşdirilib. Faktla bağlı Yasamal rayon prokurorluğunda araşdırma aparılır. Və sonda gördüyünüz kimi heç bir cinayət cəzasız qalmır. Odur ki, cinayətdən və cinayətkarlardan uzaq durun. Növbəti gün, növbəti məkanda görüşmək ümidi ilə sağ olun, salamat qalın.